Mahnısı var. Ona qulaq asaq. Dinləyək. Görək nə deyəcək. Buyursun. Belim kültüyür deryasına dalalım. Çevremize bakıp ibret alalım. Bakıp derdimize derman bulalım. Hamımız bir yurdun, hamımız bir yurdun evlatları adamları. Kitaplar yazılmış nəsiyyət dolu, birliklə güclənir gəncliyin yolu. Gəncliyə amanət, ulu öndər yolu, hamımız bir yurdun evlatlarıyıq. Başı Veysel dediğinden vazgeçmez. Başı Veysel dediğinden vazgeçmez. Kulağlık çeşmeden kimse su içmez. Kanadın olmasa kuşlardan uçmaz. Kanadın olmasa kuşlardan uçmaz. Hamımız bir yurdun, hamımız bir yurdun evlatları. Adanlar, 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 kalbime kan oğullar. Ecdadımı haber az, ecdadımı haber az. Türk oğluyam, Türkem ol. Türk oğluyam, Türkem oğlum. Beni neymez ne yağlı din. Beni neymez ne yağlı. Nədə quru görkəm o, Türk olmayam, Türkəm o, Türk olmayam, Türkəm o, Türk olmayam, Türkəm o, Türk olmayam, Türkəm o.
Aşığım her neyem buyam, aşığım her neyem buyam. İnan bana merdem uyam, inan bana merdem uyam. Alışana serin suyam, alışana serin suyam. Üşüyene Türkem ol, Türk oğluyam Türkem ol. Türk oğluyam Türkem ol, Türk oğluyam Türkem ol. Saktan niyazlı yer üzmez ha, ilham alır her sabah, ilham alır her sabahdan. Pay çırmışam her sinahtan, pay çırmışam her sinahtan. Balattan da berkem ol, Türk oğluyam Türkem ol, Türk oğluyam Türkem ol, Türk oğluyam Türkem ol. Pay çırmışam her sinahtan, pay çırmışam her sinahtan. Polat'tan da berkem ol, Türk oğluyam Türkem ol, Türk oğluyam Türkem ol, Türk oğluyam Türkem ol. Çox yaşayasan, uğurlu bir bəstədir. Mənə elə gəlir, ustad da təsdiq edir, çox uğurlu bir bəstə alınıbsa. Belə olmalıdır. Həmişə biz bir olmuşuq, qaynayıb qarışmışıq. Yəni bu köklü, bu dağlı, elə bil ki, yaşı əsrləri görmüş bir palıd ağacına bənzədirik bu aşılı mühitin. Bu bəstədə həmin... Onları Göyçədir, Şirvandır. Gəncəbasar ənənəsi var idi, həm Şirvan var idi. Hətta Anadolu aşıqlığının elementləri kifayət qədər güclü idi əvvəlində xüsusən. Çox maraqlı idi, çox təşəkkür eləyirik. Çox sağ olun, Məhərəm. Elə bu, bu belə bəstələr ki, həmişə olsun. Yəni, aşıqlıq təkcə klasik havalarla məhdudlaşmasın. Həmişə yeni bəstələr olsun. Bəli, bizdən əvvəlki aşıqların da bəstələri var idi. Bəyəm, tutam ki, Aşıq Hüseyni havası ya Dilqəmi havası Hüseyin Şəmkirinin bəstəsi deyilmi? Ya tutam ki, Azaflı Mikailin 7-8 havası var ki, bəstələmişdir özü. Bəli, çoxlu havalar var, bəstələr var. Nar ağacı, nar çiçəyi təkcə saz havası deyil ki, bir aşıq bəstəsidir, mahnıdır. Onun havası da odur, sözləri də odur. Qız qalası. Ya qız qalası. Yəni, belə şeylər var və inşallah aşıqlıq daim yaradıcı bir təkamül prosesində olan sənətdir və mən təşəkkür eləyirəm. Hər bir aşıq özündə heç olmasa təzə yeni gələcəyimiz üçün 2-3 manlar bəstələr. Təşəkkür edirəm, var oldu, uğurludur, davam elin. Murad Niyazın da ruhu çox şad oldu, onun sözlərini oxudunuz. Çox var olun, çox təşəkkür edirəm. Güllü Şəşən Gözü, aşıq musiqimizə yəni ilk tapıntı idi. Mən onu gözəl dostum, xanəndəmiz, yaxşı sənətkar, Ağa Kərim Rafizdən eşitmişdim. Biraz da oturduq, yəni sırf aşıq.